Həftənin düz ortasına çatdıq, demək mən və o, sosial şəbəkə fəalı, influencer demək oq, çarşənbənin nöqtələrini qoymağa çalışacağıq. Bu da əsas mövzularımız. Qəsəmaldakı yeni patla Şuşa şəhərini nə birləşdirir? Çökək yarpağında demokratiya dolması. Müasir neokolonyalizm niyə məhz Kanada'nın simasında ifşa olundu? Çox gəlişli oyunda gambit Navalny kimi güclü fiqur niyə qurban verildi? Podostyanın getdiyi Türkiyə yoludur. Həbər ki, qonşumuz sosial şəbəkələri təxminən eyni qaydada nizamlayacaqlar. Bu həftə prezidentlə birinci xanımın Yasamalda açılışına getdikləri yeni parkın tərcüməyə halında maraqlı bir detal var. Əgər dövlət başçısı vaxtında bəzi məsələlərdən xəbər tutmasaydı, indi həmin park orada olmaya da bilərdi. Yadınızdadırsa, avqustun əvvəlində biz bu haqqda danışmışdıq. Gəlin xatırlayaq, o vaxt cənab prezident həmin parkda görülən işlərlə tanış olanda nə demişdi? Məlumat aldım ki, burada böyük bir sahə var və bu sahə artıq xəsarplanıb, hissə-hissə bölünüb və artıq satışa çıxarılır. Maralandım məlumat verdilər ki, kim tərəfindən bu zəbt olunub, bunun heç sənədləri də yoxdur. Mənə görə dərhal göstəriş verdim ki, bu qanunsuzluqlara yol açan insanlar müəyyən edilsin, onlar məsuliyyətə cəlb edilsin və bütün xəsarətlər sökülsün və vətəndaşların sərəncamına gözəl bir park verilsin. Yəni prezident müdaxilə etməsə, indi bu parkın ərazisi bölünüb satılaraq puluna və mövqeyinə güvənən bəziləri tərəfindən faktiki zəbt olunacaqdı. Amma dövlət başçısı vətəndaşlara gözəl bir park təmin etsə, şəxslər də eyni dərəcədə gözəl təss verdi. Qələbə də olsa bu Yasamaldadakı park ilə Şuşa şəhərini birləşdirən ümumi cəhətdir. İkisinin də ərazisi zəbt edildi. Şuşa ikinci dəfə, bu dəfə məcazi mənada işğal altına düşə bilərdi. Amma cənab prezident bunun qabağını aldı. Deməndir. Müvəqqəti idarəetmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm. Artıq gözlər dikilib ora. İndi ora elə belə ki hücum gözləndir zəfət etmə hücumu. O torpaq mənim, o torpaq sənin, oranı mənə, vuranı sənə. Mən bunların hamısını cəzalandıracağam, hamısını. Yəni e necə lazımdır. Bilirsən, yadına nä düşdü? Qarabağ hələ işğalda olan vaxtlarda bəzi dimoqoqlar danışırdılar ki, biz gedib vuruşacağıq. Amma məmurlar gedib şurada kef eləyəcəklər. Görürsən ki, haqlı imişlər. Onlar məmurların təbiəti ilə bağlı haqlı idilərsə, belə Azərbaycan dövlətinin təbiəti, onun başçısınınsa prinsipiylığı ilə bağlı yanılmışdılar. Prezidentin dediklərindən təxminən belə anlamaq mümkün idi ki, Şuşa hərdəsə Qarabağın içəri şəhəri kimi bir yer olacaq. Açıq səma altında tarix və mədəniyyət muzeyi, bir növ qoruq. İçəri şəhər kimi Şuşanı da böyütmək mümkün deyil. O 300 hektardır və bu ərazinin hər santimetri bir neçə baxımdan qiymətlidir, daha doğrusu qiymətsizdir. Amma onun daşıdığı məzmun və önəm təbii ki, daha artıqdır. Əgər qarşıdakı illərdə 2030-cu ilə qədərki dövrdə Qaraqəbəyin yenidən qurulması və ora böyük qayıdış Azərbaycan xalqının əsas milli layihəsi olacaqsa, Şuşa bu layihənin ən həssas, zərif, incə istiqamətidir. Müzəffər Ali baş komandan onu bir dəfə Azərbaycan xalqına qaytarıb, indi isə xalqa bəxş etməyi haqqında düşünür. Bunların hamısı çox gözəl. Əylənlər, alqışlayırıq. Amma mənə maraqlı gələn bilirsənmi nədir? Əgər prezident o məmurların nə tip olduqlarını görürsə, bilirsə, niyə onları çıxartmır, cəzalandırmır, hə? 2 məqam var. Birincisi çıxartdırdı da, cəzalandırdı. Azərbaycanın 2019-cu ilin əvvəlindəki və indi 2021-ci ilin əvvəlindəki məmur mənzərəsini, hakim komandanın tərkibini gözünüzün qabağına gətirin. O qədər fərq var ki, elə bil iki tam ayrı-ayrı komandadılar. İrili xırdalı nə qədər fiqurlar dəyişdirilib. Cəzalandırmağa gəldincə Bu sözlərdən artıq cəza olar mı? Özünə hörmət qoyan bir məmur, onun işinə qiymət verəsi şəxsin dilindən bu sözləri də eşidirsə, daha ağır nə ola bilər? Mən bəzən bu şeyləri demirəm vətəndaşlara ki, vətəndaşları irgəndirməyim. Bağışlayın sözümə görə, ifadəmə görə. Amma da mənim də artıq səbrim tükənir və deyirəm ki, vətəndaşlar da bilsinlər, bu məmurlar da bilsinlər. Məmurlar öz yerini, yerlərini bilsinlər. Öz işləri ilə məşgul olsunlar. Bir də mən Şuşa'nı mədəniyyət paytaxtı elan eləmişəm. Məmurlar paytaxtı elan eləməmişəm. Ona görə hərə otursun yerində, öz işi ilə məşgul olsun, məni də əsəbləşdirməsin. Resolunur ki, söhbət təkcə kimlərdirsə Şuşada yer qamarlamaq niyyətindən getmir. Prezident bəzi məmurların təfəkkür tərzinə, dövlətçilik düşüncəsinə, hətta həyat fəlsəfəsinə münasibətini ifadə edirdi bu sözlərlə. O göstərdi ki, bu tip məmur mentalitetinə qarşı müxalifətdədir. Prezidentin müxalif olduğu məmur mentalitetinin isə aydındır ki, ömrü uzun ola bilməz. Onun daşıyıcısı olan məmurların da həmçinin Cənab Əliyevin dediyi ucuz populyarlıq dalınca qaçaqanların axırı pis olur. Sözlərinin üzərində də ciddi düşünməyə dəyər. Məmur siyasətçi deyil, o özünün populyarlığını yox Dövlətin imicinə məsul olduğu hakimiyyət komandasının ümumi reytinqi əhalinin bütövlüyüdə iktidardan məmnunluq əmsalı haqqında fikirləşməlidir. Əks halda anlaşılmaz bir vəziyyət yaranır. Tutaq ki, məmur nələrinsə hesabına şəxsi populyarlığına xallar əlavə elədi. Amma onun digər istiqamətlərdəki fəaliyyəti ümumilikdə hökumətin xalqın gözündəki nüfuzunu aşağı salırsa, bu siyasi sabotaja daha çox bənzəyir. Yaxşı məmurlar özünün deyil, xidmət etdiyi sahənin populyarlığının qayğısına qalmalıdır. Xoşbəxtlikdən gənc məmurların arasında belələri var. Onların rəhbərlik etdikləri sahənin cəmiyyət arasındakı nüfuzu özlərinin şəxsi reytinqindən geri qalmır, bəzən hətta üstəlidir də. Bu düzgün qurulmuş işin göstəridicisidir. Amma təəssüf ki, əksi də var və bu Prezidentin səsləndirdiyi mesajlarla birlikdə ondan xəbər verir ki, kadrlı islahatda da hələ xeyli davam edəcəyi, həm eninə, uzununa, həm də dərinliyinə, doğru. Dünyada vaksinasiyanın vəziyyətindən danışarkən İlham Əliyev çox maraqlı və ağrılı bir məqamat oxundu. Vaksinin inkişaf etmiş ölkələrlə etməyində olan, varlı dövlətlərlə kasıblar üçün eyni dərəcədə əl çatan olmaması. Belə ki, inkişaf etmiş ölkələr hazırda istehsal olunan bütün vaksinin iri həcmlərini də aldıqları halda, digərləri hələ gözləyirlər. Dövlət başçımız rəqəmlər də səsləndirdi. İnkişaf etmiş ölkələr dünya əhalisinin 14%-ni təşkil edir. Halbuki inkişaf etmiş ölkələr bu günə qədər dünya vaksinlərinin 53%-ni sifariş ediblər. Halbuki kasıb dövlətlərdə səhiyyə daha pis vəziyyətdə olduğundan yolxanların arasında ölüm faizi də daha yüksəkdir. İlk baxışdan texniki problem kimi də görünə bilər, amma məsələ əslində xeyli dərindir. Ki bu dərin köklər müstəmləkəçilik döwrünə bizi aparır. Amma elə bir ki, neo müstəmləkəçilik dövrünü biz qeyri-rəsmi müşahidə edirik. Yaxud da ki elan edilməmiş müstəmləkətçilik. Bunun başqa adı yoxdur. Belə olan halda bu ölkələrin mənəvi haqqı varmı ki, məsəl nəsə desin, kiminsə nədəsə itirham eləsin? Bu egoizmdir. Vicdansızlıqdır. Bu mövqedən cənab İlham Əliyev əsl qlobal siyasətçi, 3-cü dünya deyilən ölkələrin əhalisinin hüquqlarını qoruyan lider kimi çıxış eləyir. O böyük suallar qoyur və dünyada yürüdülən gizli neokolonializm siyasətini tənqid edir. Nə nə nə? Kolonializm, yəni sadə dildə desək, varlılar kasıbları istismarda davam eləyirlər, hə? Belə, hər yerdə belədir. Neo-müstəmləşəçilik nə deməkdir? Yadımıza salırıq müstəmləkäçilik dövrünü. Məsələn, 1900-cü il. Bir afrikalı ilə bir inglisin hüquqları bərabər idimi? Xeyr. Bu gün hüquqi olaraq həmin sistem çöküb. Heç bir metropoliya-müstəmləkä münasibəti yoxdur, amma keçənləstən ortalarında bəzən artıq anlamağa başladılar ki, düzdür, guya müstəmləşəçilik yoxdur, amma var kimi də axı. Yəni olanda necə idisə, indi vəziyyət formaca dəyişsə də, mahiyyətcə yenə yəni təxminən o zürdür. Bu fikirləri konseptual hala salmaq üçün 1965-ci ildə Qananın o vaxtki prezidenti, özü Amerikada təhsil almış, Britaniyada yaşanmış Kwame Nkrumah imperializmin sonuncu mərhələsi neokolonyalizm adlı kitab yazır. Deyəsən adını Leninlə nəğurlayıblar axı. Proletariatın dahi öndəri imperializmin haqqında yazmışdı ki, o kapitalizmin ən yüksək və sonuncu mərhələsidir. Hə, Lenin imperializmi kapitalizmin sonuncu mərhələsi sayırdısa, Nəqtləma da neokolonyalizmi imperializmin sonuncu mərhələsi kimi göstərmişdi. O ümumiyyətlə maraqlı tarixi fiqur olub. Afrika Birləşmiş Ştatlarının yaradılması ideyasını irəli sürmüşdü, Afrika ölkələri birliyini yaratmışdı və hətta bizim yaxşı tanıdığımız qoşulmama hərəkatının da yaranmasında onun ideyaları və fəaliyyətinin ciddi təsir olmuşdu. Nəqilma kitabında yazırdı ki, neokolonyalizm kapitalist ölkələrin daxilindəki sosial problemlərin dünya siyasətinə daşınmasıdır. Yəni sadə dillə desək, hər hansı inkişaf eləmiş ölkə özünün daxilindəki sosial problemi azaltmaq üçün onu dünyanın zəif ölkələrinin belinə yükləyir. Bu gün vaksin mövzusunda inkişaf eləmiş ölkələr məhz elə belə də davranırlar. Məsələn, Kanada kimi Bu Erməni pərasət ölkə 154 milyon vaksin sifarişi eləyir, onun pulunu verir. Öz əhalisinin sayı 38 milyondur. Yəni 4 dəfə çox. Deməli 120 milyona bu vaksin çatmayacaq. Onlar almayacaqlar. Onlar xəstələnəcəklər, öləcəklər. Onların vicdanı dəyər. Onlar ancaq egoist belə hisslərə qapılaraq öz maraqlarını təmin etmək istəyirlər. Belə olan halda hansı demokratiyadan söhbət gedə bilər? Hansı ədalətdən, mərhəmətdən, insan hüquqlarından söhbət gedə bilər? Demokratiya və insan hüquqları prinsiplərinə görə bir kanadalı və ya bir ingilislə məsələn bir hindistanlının heç bir fərqi yoxdur. Amma real həyat gələndə məlum olur ki, var həm də necə? Neokolonyalizm bax bu deməkdir. Bir afrikalı ilə bir ingilis praktikada bərabər hüquqlu değillər və ya Qərb dövlətləri digər ölkələrin əhalisinin siyasi hüquqları və söz azadlığı uğrunda guya mübarizə aparır, fəqət ən fundamental hüququ, yaşamaq hüququnu elə özləri pozurlar. Qoşulmama hərəkatının əsas məqsədlərindən biri həm də neokolonializmə qarşı mübarizə aparmaq olub və bu gün biz görürük ki, Azərbaycanın dövlət başçısı həmin siyasəti cəsarətlə çəkinmədən davam etdirir. O, faktiki qlobal bir insan hüquqlarının müdafiəçisi kimi çıxış edir, amma burada söhbət Qada mə manipulyativ hüquqlardan yox, real, həqiqi, fundamental hüquqlardan, yaşama haqqından gedir. Nə gizlədim? Məs Kanada'nın ifşa olunması mənə xüsusən ləzzət elədi. Onlara elə lazımdı. İcüzdülər. Məs Kanada'nın neokolonyalist məğzinin ifşa olunması həqiqətən maraqlı gedişi idi. Onun qardaş Türkiyəyə qarşı davranışı, yəni məndə texnologiya var, amma sənə vermirəm deməsi tipik neokolonyalizm nümunəsi idi. Kanada heç bir vəzifə ilə Azərbaycan-Ermənistan münaqişəsində hakim kəsilə, kimin haqlı, kimin haqsız olması haqqında verdikt çıxara. Buna əsasən haqsız saydığı tərəfi cəzalandıra bilməz, onun belə bir ixtiyarı yoxdur. Amma əgər bunu eləyisə, onda bəli, Azərbaycan prezidenti heç nəyə çəkinmədən göstərdi ki, 120 milyon insanın yaşamaq hüququnu pozan Kanada 3 milyon Erməninin hüquqlarını qoruduğunu iddia eləyərək Türkiyəyə qaymada satmaqdan imtina edəndə yumşaq desək, ən azı səmimi görünmür. Ümumiyyətlə bir haldadəki vaksin mübarizəsi gəlib bu həddə qədər qəzləşib, dünyada hüquqları pozulan 100 milyonlarla insanın haqqlarını kimsə qorumalı. Onların maraqlarını kimsə ucdan səsləndirməlidir. Azərbaycanın dövlət başçısı məhz bu missiyanı öz üzərinə götürüb. Bu ədalətsizlikdir. Buna göz yummaq olmaz. Bunun üstünü örtmək olmaz. Bu barədə Azərbaycan BMT-dən sonra ikinci böyük təşəbbüsatın lideri kimi öz sözünü bundan sonra da deyəcək. Bax bu real insan hüquqlarının həqiqi müdafiəsi nünəyidir. Bu anlaşdan manipulyativ istifadənin nümunəsini isə biz Rusiyada baş verən hadisələrdə gördük. Dünən Moskva şəhər məhkəməsi müxalif bloqer Aleksey Navalinin 3 il yarımlıq şərti həbs cəzasının real həbslə əvəzləyəndən sonra Dərlə hal Qərb ölkələri bir ağızdan onun buraxılmasını tələb etməyə başladılar. Marağlıdır, niyə 100 milyonların hüququnu rahatlıqla pozan Qərb bir nəfərin hüquqlarına belə həssaslıqla yanaşır? Bu vacib suala cavab vermək üçün gəlin məsələnin bir qədər dərinlirlərinə enək. Navalny'nin müəmmalı zəhərlənməsi Rusiyaya təziqrlər üçün Qərb dövlətlərinə yaxşı əsaslar yaratmışdsa, onun həbsi Prosesi sadəcə olaraq apogeyə çatdırırdı və maraqlı oldu ki, Navalny Putin'in guya saraya haqqında çəkdiği videonu məhz Rusiyaya qayıdandan sonra yayımlamışdı. Sanki bilərəkdən tutulmağa can atırdı. Эта расследование мы придумали. Biz bu araşdırmanı hələ mən reanimasiyada olarkən düşünmüşdük, amma belə şərtləşdik ki, onu yalnız mən evə Rusiyaya qayıdandan sonra yerinəcəyəm. Çünki istəmirik ki, bu filmin baş qəhrəmanı bizim ondan qorxduğumuzu düşünsün və mən onun ən qorxulu sirri haqqında xaricdə olub danışmış olmayım. Mənim bu qocaşa hörmətim yarandı. Bizim o özünə mühacir deyənlər Avropada oturub internetdə söyürlər, realda isə bu tərəfə heç addım da atmırlar. Bunun heç olmasa onlara baxanda kişiliyi varmış. Bizimkilərdən ümumiyyətlə danışmağa dəyməz. Navalnyyə gəlincə bu davranışı şərtləndirən o idi ki, həm özünə, həm də arxasında duranlara məs'ul tutulması lazım idi ki, həm Rusiyaya qarşı sanksiyalar yeni səviyyəyə qaldırılsın, həm də ölkədə aksiyalar dalğası başlasın. Buna görə Navalny sadəcə olaraq fiqur kimi qurban verildi. Onun Putinin sərvəyə haqqındakı araşdırması o qədər biabudçı bir yalan çıxdı ki, Bundan sonra buraxılsa da adaşdırmaları ən yaxşı halda memə çevriləcək. Necə ki Putin və Saday ilə bağlı artıq yüzlərlə mem dolaşıb sosial şəbəkələrdə Rusiya segmentində. İnsafən deməliyik ki, burada Kremlin siyasi və informasiya texnologiyaları çox yaxşı işləyərək Bloqeri bloqerlə məş Telegram kanalı ilə çıxartdılar. Ey, bir dəqiqə dayan görüm ha. Bloqer pazzadır ki bəyəm. Hələ burdayam ha, yığışdır özünü. Məlum oldu ki, Navalny-la göstərdiyi kompüter qrafikası ilə düzəldilmiş 3D sarayın reallıqla heç bir əlaqəsi yoxdur. Reallıqda orada otel tikilirdi, içində də nə Akva diskoteka, nə qızıl uintazlar, nə qəlyanxana, yerə gəlmişkən Putin çəkən deyil, nə fərdi teatr, nə strittiz çubuğu, nə palçıq otağı var. Ümumiyyətlə qara betondan başqa heç nə yoxdur. Heç divarlarda mala da vurulmayıb. Real çəkili şikadlardakı obyektlərin isə məsələn kitabxananın əslində Çexiyada olduğu aydınlaşdı. Ən maraqlısı Qapının üstündəki bax bu gerbi idi. Bəlli oldu ki, Navalny-nin videoda göstərdiyi qapı heç özü yerli diblə yoxdur. Üstündəki gerbi isə Rusiya imperiyasının deyil, Çernaqoriyanın gerbi imiş. Amma ən maraqlısı nədir? Axı ah, Navalny niyə bu qədər yalanı deyərək özünü indiyə qədər gördüyü işləri, əvvəlki araşdırmaları və siyasi gələcəyini yandırsın? Məsələ ondadır ki, Navalny-ə diqqətlə baxanda görmək çətin deyil, onun özü dediklərinə inanır. İnanıb ki ona verilən kadrlı şəkillər, çertyojlar, interyerlər, 3D qrafika, hamsı həqiqətdir. Sarayda həqiqətən Putin indi buna görə heç bir halda heç kim onu orada buraxmayacaqlar, deyilənləri yoxlamaq mümkün olmayacaq. Halbuki bu materialları ona verənlər soyuqqanlıqla və vicdansızcasına aldadıblar. Onu yoxlamaq imkanı olmayıb. O işlədiyi güvvəyə ancaq inana bilərdi. Həmin güvvə isə asanlıqla Navalnaya-na yalan məlumatlarla gameball təchiz edib. Yərdə nə bilirsən nə düşdü? Pis dələ biri var idi, qaşılan da çarpmışdı. Gedib məmurların villalarını çəkirdi. Sosial şəbəkədə olanlar da ol. küyə düşüb onu Mikail Müşfiqə təqit etmişdilər. Pa! Sonra da aradan çıxdı. Deyəsən elə bunların hamısı eyni yerə işdilər axı. Bloqer, sən sən, o sənin həmkarın idi. <laughs> Yaxşısını sən bilirsən. Navalny məsələsinə istə, çox gedişli kombinasiyaya kimi baxanda aydın olur ki, o xeyli əvvəldən qurban verilmək üçün hazırlanırdı. Putinin sadayı əslində bir əməliyyat idi və bu çox gedişli oyunda gambit olmalı idi. Şahmatda gambit odur ki, daha yaxşı mövqe qazanmaq üçün bilərəkdən piyadanı qurban versən. Navalny həmin piyada idi, amma niyə? Qarabağı illərdir yetişdirildiyi, bu çox bacarıqlı, üstəlik müəyyən siyasi və təşkilatçılıq, yüksək bloqerlik istedadı və o cümlədən xarizması da olan fiquru niyə qurban verdi? Nəyin qarşılığında axı ondan hələ çox istifadə eləmək olardı. Navalny'nin qurban verilməsi onu göstərdi ki, Rusiyaya qarşı planlar yeni mərhələyə keçirildi. Bu Ölkəyə xaricdən sanksiyalarla da gücləndirmək, daxildən isə sabitliyi pozmaq üçün aksiyalar təşkil etmək mərhələsidir. Faktik olaraq 2011-2013-cü illərdəki Balotnaya hərəkatından sonra keçək müddətdə heç nə Rusları küçəyə çıxara bilməmişdi. Bu mənanədən Navalny-nin qurban verilməsi düzgün gedişi idi. Məqsədin Şimal axını 2 layihəsini əngəllətməklə bağlı olduğunu iddia edənlər var. Digər versiyaya görə məsələ verilişin əvvəlində danışdığımız mövzu vaksin bazarı uğrunda gedən dava ilə bağlıdır. Amma məqsədin nə olmasından asılı olmayaraq Navalny hadisəsi növbəti dəfə göstərdi ki, sosial şəbəkələr necə dağıdıcı amilə çevrilə bilirlər. Ona görə də bu həftə Putinin müəllimlərlə onlayn görüşü zamanı sosial şəbəkələr, xüsusilə oladın gənclərin şuuruna təsir imkanları mövzusunun üzərində xüsusi dayanmağı təsadüfi deyildi. Konkurentsiya üçün müəllimə bu gün. İnformasiya mənbələri həddən artıq çoxdur. Onlar nə qədər etibarlıdırlar, bu başqa məsələdir. Amma bir qayda olaraq çatdırmaq istədiklərini çox parlaq şəkildə, istedadla çatdıra bilirlər. Bu əsla o demək deyil ki, məzmun doğrudur, yox. Amma hansısa informasiyanı yaymaq istəyənlər bunu çox bacarıqlı edirlər. Bütün dünyada radikal mövqeydə olanların əsas üstünlüyü idi. Çünki onların durduğu yerdə cazibəli görünmək qat-qat asandır və xüsusi bir istedad, savad tələb eləmir. Konkret sosial şəbəkələrlə bağlı isə Putin bunları dedi. Платформа, конечно, это прежде всего бизнес. Bu platformalar əlbəttə ilk növbədə biznesdir. Biz bunu heç vaxt unutmalı deyilik. Bu fəaliyyət növünün təşkilatçıları üçün bu biznesdir. Biznes nə deməkdir? Biznesdə ən başdan nə gəlir? gətir götürmək və əksərliklərdə bunu bütün mümkün yollarla edirlər. Hansısa kontentin yönəldildiyi insanlara zərər vurmasını isə bu adamlar heç vecinə də almırlar. Zərər çəkənlərə tüpürmək belə istəmlər. Müasir informasiya platformaları getdikcə şuurları daha çox idarə edir. Sadəcə özlərinin şərti müştərilərini öyrənir və onun qabağına özlərinin lazımlı hesab etdiklərini tullayırlar və insan hətta idarə olunduğunun fərqinə də varmadan qərarlar verməyə başlayır. Fevralın 1-dən Rusiyada sosial şəbəkədə yalan və qanunsuz informasiyaların yayılması ilə bağlı qanun qüvvəyə mindi. Eyni ilə Türkiyədəki kimi. Bu qanun da publik şəbəkənin təşkilatçısı anlayışını müəyyən eləyir və tələb goyur ki, onun ölkədə təmsilçiliyi olmalıdır. Həmin təmsilçilik istifadəçilərin və rəsmi qurumların şikayətlərinə cavab verməlidir. Beləliklə, artıq iki qonşumuz eyni istiqamətdə təxminən eyni addımlar atıblar. Bu təcrübəni nəzərə almaq bizim üçün də getdikcə zərurətə çevrilib. Biz hadisələri izləyərək sizin üçün təhlil etməyə çalışacağıq. Şənbə günü Azvisionda görüşərik. Ona görə isə möhkəm olun.